xahiş edirik, yalvarırıq, təvəqqə edirik, tələb edirik, təlimatlandırırıq. Bir nəticə çıxar. İctimai nəqliyyata maskasız girməyiz. Belə ki, dünənki tarixə Azərbaycanda 2760 yoluxma var, 14 ölüm var. Yəni siz buna barmaq arası baxmayasınız. Dönə-dönə xahiş edirik. Yəni bir Sumqayıt şəhər sakinləri kimi, bir Azərbaycan vətəndaşları kimi, bir xalqımızın nümayəndələri kimi, yəni hansı formada qəbul edirsiniz, eləyiniz. Yəni bu ağır bəlaya, bu çətin bəlaya barmaq arası baxma. Buna hər birimiz əməl edək ki, heç olmasa bir havalar soyuyana kimi buna son qoyaq. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı yanında sərnişin daşıma və nəqliyyat idarəsinin nümayəndələri və Sumqayıt şəhər polis idarəsinin əməkdaşları ictimai nəqliyyatda tibbi maskalardan istifadə etməyən şəxslərin aşkarlanması istiqamətində növbəti nəzarət profilaktik tədbirlər həyata keçiriblər. Niyə maska taxmırsan? Bax, hamı da var. Ad familiyan zədd deyim bir dənə zəmin. Rəhimov Samir. Samir. Tədbir zamanı ictimai nəqliyyatdan istifadə edən sərnişinlərlə izah edici söhbətlər aparılıb. Polis əməkdaşları onları ictimai nəqliyyatda olan zaman tənəffüs yollarını qoruyan fərdi vasitələrdən, yəni qoruyucu tibbi maskalardan istifadə etmək zərurliyi barədə məlumatlandırıblar. Niyə ictimai nəqliyyata minmisən maskasınız? Xəstəsən, müalicə olun. Xəstə, dimboli xəstəsən. Sən sağlam adamların içində nə işin var sənin? Qardaş, deyirik, xahiş edirik. Televiziya deyir, radio deyir, mətbuat deyir, canlı insanlar deyir. Nə qədər demək olar? Əməl ilə də. Qardaş, maska geyin. Profilaktik tədbir zamanı ictimai nəqliyyat vasitələrində tibbi maskadan istifadə etməyən sərnişinlər, eləcə də sürücülər, polis əməkdaşları tərəfindən müəyyənləşdiriliblər. Tibbi maskadan istifadə etməyən şəxslər avtobuslardan düşürülüb, onlar barəsində inzibati tənbih tədbirləri görülüb. Hər biriniz tibbi maska geyinməlisiniz. Bahanələr gətirmə. Yanımızda olan bacı, qardaş, əmi, dayı bunu geyinirsə, ona gülmə və ondan istifadə elə. Ona görə bugün yoluxmaların sayı 3000-i haqlayıb. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.